بسم الله الرحمن الرحيم اللهم قربني فيه إلى مرضاتك وجنبني فيه من سخطك ونقماتك ووفقني فيه لقراءة آياتك برحمتك يا أرحم الراحمين. يا الله bu ayda məni öz razılığının səbəblərinə yaxınlaşdır. Öz qəzəbin və əzabından uzaqlaşdır. Bu ayda məni sənin Qur'anın ayələrini oxumağa müvəffəq et. Öz rəhmətinə xatir. Ey rəhmlilərin ən rəhmlisi.